Dövlət Təhlükəsizliyi Xidmətinin yüksək peşəkarlıqla ifşa etdiyi Azərbaycanlı, şərti adı Fidan olan 16 yaşlı qız vaxtını internetdə keçirərkən təhlükəli tora düşüb. Belə ki, Ermənistan xüsusi xidmət orqanlarının tərtib etdiyi ssenariyə uyğun olaraq revanşist qüvvələrin, erməni faşistlərin əlində oyuncağa, hətta Nijdə Qareginin təbliğatçısına çevrilib. Mirşahinin vaxtı verilişinə müsahibəsində Fidan etiraf edib ki, ona Artur Martirosyan və onun tərəfdarları internet üzərindən müxtəlif tapşırıqlar verib. İlk tapşırıq Nijdənin şəklini əlində tutaraq öz təsvirini çəkmək, özü də bunu Bakıda, insanların daha çox olduğu ünvanlarda etmək olub. Bundan başqa Fidandan hər dəfə daha artıq təxribat xarakterli hərəkətlər etməsini istəyiblər. Post dedi ki, bu bizim ən böyük qəhrəmanımızdır, naş geroy deyibdilər. İstəyirdilər ki, mən onunla şəkilini və spikatka eləyim, çəkim onu atım şəkilini. Bakının fonunda çəkdim, ona atdım, ona deyən kimi. İki həftə keçdi, özü mənə yazdı, sağ ol minicəsə. Mən də sevindim ki, həm mənə Artur yazdı. Dedi ki, məndə ssenari var. Bir ki, sənin qızsan, 22 yaşın var, sən qalırdın Gəncədə. Səni evdə döyüdürür, zor uyurdurur. Sonra öz qardaşıma ərə veribir. Gəl sənə səsvi çata gedək. Sən bunu danış, kağızda yaz scenari, kağızdan oxu, bizə dinən, biz sənə sual verəcək ki, sən də bizə cavabını qaytaxarsan. Amma narahat olma, sən səsini dəyişəcəyik. Amma sən onu eləməyə hazırlaşmışdın artıq ssenarini, ki səni döyürdülər, səni zorurdular, səni qardaşlara verməyə hazırlaşırdılar, elə vermək istəyirdilər. Bunu artıq qəbuləmişdin ki, belə bir şey deyiləcəksin, danışacaqdın. İstəyirdim. İstəyirdin danışmaq. Çünki Artur'un səsi çatda olacağım deyə istəyirdim, razılaşım. Belə məsələlər internetin yaratdığı fəsadları və valideyn-övlad münasibətlərini gündəmə gətirir. İnternetdən çox istifadə edilməsinin bir sıra zərərləri var. Mütəxəssislər deyir ki, adətən sosial şəbəkələrdə tora düşən uşaqların əksəriyyəti aşırı nəzarətsiz qalaraq özünə qapananlardır. Onlarda ünsiyyət qurmaq üçün yaradılan sayt və proqramlardan istifadə etməli olurlar. Ona görə də valideynlər öncə övladları ilə dost olmağı bacarmalıdır. Qaydalara əsasən gün ərzində uşaq 40 dəqiqədən artıq internetdən istifadə etməməlidir. İnternetdə baş verən hər hansı bir narahatçılıq, ona qarşı olunan bullying, bilirsiniz ki, internetdə belə bir hallarla da rastlaşırıq. Kiber təhlükələrlə rastlaşdığı, hər hansı bir kiber təhlükələrlə bağlı dostuna deyil də birbaşa valideyninə gəlib müraciət etmə kimi şərait yaradılmalıdır valideynlər tərəfindən. Və ümumiyyətlə, valideyn övladına internetin müsbət tərəfləri ilə yanaşı mənfi tərəflərini də aşılamalıdır ki, övlad tək olduqda belə, uşaq tək olduqda belə internetdə necə təhlükəsiz istifadə qaydalarını bilsin, mənimsəsin və hər hansı bir təhlükə ilə rastlaşdıqda ona reaksiya verə bilsin. 2020-ci il yanvarın 1-dən qüvvəyə minən uşaqların zərərli informasiyadan qorunması haqqında qanunda onların məlumat ötürmə və məlumat qəbul etməsinə dair müddəalar öz əksini tapıb. Nəticədə dövlət qurumları həm valideynlərlə, həm də uşaqlarla maarifləndirmə tədbirləri həyata keçirirlər. Lakin belə məsələlərdə əsas məsuliyyət valideynlərin üzərinə düşür. Bəs onlar necə nəzarət mexanizmindən istifadə etməlidirlər? Bilirsiniz, bəzi ailələr var ki, valideynlər çalışırlar və uşaq gün ərzində nəzarətsiz qalır. Və uşaqların bu istiqamətdə müdafiəsi məqsədi ilə, bilirsiniz ki, bugün təhlükəsiz internetin təmin olunması məqsədi ilə müxtəlif filtr proqramlar təmin olunur. Və uşaqların müntəzəm şəkildə istifadə etdikləri qadjetlərə məhz həmin filtr proqramlarının yüklənməsi məhz valideynlər tərəfindən təmin olunmalıdır. Və bu kimi təhlükəsizlik tədbirləri həyata keçiriləndən sonra və valideynlər tərəfindən birbaşa uşaqların internetdən istifadə qaydalarını nəzarət həyata keçirildikdən sonra təbii ki, bu kimi hallarla ümumiyyətlə uşaqların internetdə qarşılaşdığı zərərli məqamlarla biz daha az rast gələcəyik. Uşaqların daimi olaraq istifadə elədiyi kompüter, yəni hansından ki daxil olur internetə, bu otaqda elə bir şəraitdə qurulmalıdır ki, valideyn birbaşa onu nəzarət eləyə bilsin. Yəni qəfil otağa daxil olduqda monitorda uşaq nəyə daxil olubsa, hansı internet səhifəsində ziyarətçidirsə, yəni nəzər yetirə bilsin valideyn. İnternet resurslarının bir çoxunda var
yaş məhdudiyyətinin tətbiq olunması, yəni valideynlər bu yaş məhdudiyyətlərinin də tətbiq olunması xidmətlərindən istifadə etməlidirlər. Mütəxəssislər deyir ki, problem internet üçün uşaqlara qadağan olunan proqramlardan istifadə edilməklə aradan qalxmasa, o zaman mütəxəssisə müraciət olunmalıdır. Valideynlər övladlarının 16 yaşlı Fidan kimi Ermənistanın revanşist qüvvələri, anti-Azərbaycan, anti-Türk qrupunun üzvlərinin şəbəkəsinə düşməsinə imkan verməməlidirlər.